parlament seçkiləri ərəfəsində Ermənistanda bu məsələni xüsusi qabardırlar və burada Azərbaycana təzyiqdən daha çox, tutaq ki, Azərbaycana Paşinyan hakimiyyətinə də təzyiq var ki, bax ki, bu məsələni Paşinyan hakimiyyəti özü qaldırmır. Bunu kim qaldırır? Erməni diasporasının, lobbisinin təhriki ilə müəyyən mənada Avropa parlamenti qaldırır bu məsələni. Okampo kimi, yəni yarı alkoqolik olan, yalnız erməni Erik Yansın, yəni ki, Argentinalı milyarderin pulu ilə özünün və oğlunun və digər təşəbbüslərlə çıxış eləməsi və bütün bunlar hamısı, yenə deyirəm, həm hədəf Azərbaycandır, həm də Paşinyan iqtidarıdır. Mən təsadüfi demirəm, yəni ki, burada hamısı bir-birinə, onlar, necə deyirlər, əlaqəlidir. Robert Koçaryanın son çıxışlarına baxaq. Koçaryan deyir ki, dünyanın vəziyyətinin turbulensus, yəni ki, burulğan bir vəziyyətinə, gərgin vəziyyətdə olduğu bir vaxtda bizim üçün bir pəncərə açılıbdır və biz bu pəncərədən istifadə etməliyik. Nə etməliyik? Qarabağ ermənilərinin Qarabağa qayıtmasını beynəlxalq qarantiya, zəmanət müstəvisində həll etməliyik. Necə ki, SSR dağılanda biz Artsaq məsələsini həll elədik, indi də bu məsələni həll etməliyik. Bu pəncərəni Paşinyan bağlayıb, biz açmalıyıq. Yəni, bu cür məsələlər hamısı onu göstərir ki, erməni diasporası, lobbisi, eyni zamanda parlament seçkiləri ərəfəsində Rusiya tərəfindən olunan təzyiqlər, Rusiya kifayət dərəcədə bu təzyiqlər göstərirlər və ortada siz dediyiniz kimi, kimin adı, kimlər çəkilir adları, adını hərbi əsir qoyurlar. Halbuki bunlar hərbi əsir deyil, bir hərbi əsirləri buraxmışıq çoxdandan. Heç o boyda antiterror əməliyyatından sonra o döyüşlərdə iştirak edənlər də sərhəddən sakit şəkildə çıxdılar, getdilər, biz heç bir şey eləmədik. Amma bu konkret olaraq dövlətə, Azərbaycan dövlətinə qarşı cinayətkar əməllər törətmiş şəxslərdir. Və burada onları da iki qismə bölürlər. Yeri gəlmişkən, elə müəyyən bir addımlar atırlar ki, Ermənistandakı Paşinyanın hakimiyyətdə qalması üçün Azərbaycan hansı addım ata bilər? Bir qism əsiri, təbii ki, onlar əsir deyirlər, yəni ki, bir qism məhbusu buraxa bilərlər. Söhbət erməni məhbuslarından gedir. Səhv eləmirəm, 18 ya 19 nəfərdir də bu separatçı liderlərindən biriydi. Azərbaycan humanitar addımlar atıbdır bu 4 il, 5 il ərzində, yəni ki, 44 günlük müharibədən sonra da, antiterror əməliyyatından sonra da həmişə addımlar atıbdır. Humanitar addımlar yenə ata bilər, amma siz demişkən, mən heç inanmıram ki, Paşinyan bunu istəbir ki, parlament seçkiləri ərəfəsində, misal üçün, hansısa separatçı lider, mən heç, təbii ki, Ruben Vardanyanı burada qatmıram ona, onu heç inandırıcı da deyil Ruben Vardanyan, çünki Rusiya zamanında onu Qarabağa göndərmişdi ki, milli qəhrəman eləyib, oradan Ermənistana göndərsin və Paşinyanın hakimiyyətini devirib, Ruben Vardanyan hakimiyyətə gəlsin. Heç inanmıram ki, nə Aray Karutunyan, nə digərləri, Qukasyan və yaxud da ki, başqaları siz deyən kimi Paşinyan üçün maraqlı deyil. Nəsə, bunlar, bu addımların atılması bu seçki ərəfəsində mən gözləmirəm. Əgər olsa da bir qism ki deyirlər, yəni ki, biz bunlar döyüşlərdə iştirak etmiş və konkret cinayətlər etmiş, onlar bizim bir nəfər haqqında, 2 nəfər haqqında Azərbaycan, yenə deyirəm, bu bir mənalı şəkildə deyirəm, ehtimal edirəm ki, mən ki, mümkündür ki, azad eləsinlər. Tutaq ki, Makron xahiş eləsin, amma Makron özü də çox yaxşı bilir ki, yəni ki, çox güman ki, elə Paşinyanla söhbətində də bunu bilir ki, onlar buraxılmayacaq.